Azərbaycan Respublikasının Prezidenti İlham Əliyev Belarus Respublikasının ölkəmizdə yeni təyin olunmuş fövqəladə və səlahiyyətli səfri Andrey Ravkovun etimadnaməsini qəbul edib. Zat-ı Aliləri Azərbaycan Respublikasının Prezidenti, icazə verin, sizi salamlayım. Belarus Respublikasının Prezidenti Aleksandr Qirqaryeviç Lukaşenkonun etimadnamələrini sizə təqdim etməyi özümə şərəf sayıram. Bu etimadnamələrlə o, mənə Belarus Respublikasının Azərbaycan Respublikasında fövqəladə və səlahiyyətli səfiri kimi son dərəcə məsuliyyətli bir missiyanı etibar edir. Sizə bildirirəm ki, əvvəlki səfir Gennadi Vladimirovic Axramovic işini başa çatdırıb və Belarus Respublikasına gedib. Приветствую вас, азербайджане. Желаю хорошего пребывания и активной работы. Sağ olun. Sizi Azərbaycanda salamlayıram. Vaxtınızın xoş keçməsini və fəal iş arzu edirəm. Mənim fikrimcə iş çox olacaq. Ona görə ki, bizim dövlətlərarası münasibətlərin gündəliyi yetərincə genişdir. Çox sahələri əhatə edir. Son illərdə biz həm siyasi, həm iqtisadi sahələrdə, həm də sənaye kooperasiyası sahəsində fəal qarşılıqlı işlər görmüşük. Əlbəttə, bu cür fəal qarşılıqlı işləri davam etdirmək niyyətindəyik. Əsas məsələ ölkələrimiz arasında dostluq münasibətləridir. Uzun illər boyu bu münasibətlər böyük potensiala, yaxşı dinamikaya malik olduğunu göstərir. Ali səviyyədə tez-tez əlaqə saxlamağımız, qarşılıqlı səfərlər, əlbəttə münasibətlərimizin inkişafına böyük təkan verir və biz əməkdaşlığın yaxşı nümunələrini görürük. Bu, ticarət sahəsinə də aiddir. Hərçənd pandemiya ilə əlaqədar təbii ki, bütün ölkələrdə ümumdaxili məhsulun və əmtəə dövriyyəsinin azalması müşahidə olunur. Buna baxmayaraq düşünürəm ki, pandemiyadan sonra biz qısa müddətdə vəziyyəti bərpa edəcəyik. Bütövlükdə pandemiyadan əvvəlki son illərdə bizim ticari-iqtisadi münasibətlərin çox fəal dinamikası, idxal və ixrac etdiyimiz malların çeşidinin genişlənməsi müşahidə olunurdu. Əlbəttə, sənaye kooperasiyası əməkdaşlığın mühüm istiqamətidir. Azərbaycanda Belarus-Azərbaycan müştərək müəssisələrinin yaxşı nümunələri var. Biz hətta üçüncü ölkələrin bazarlarına birlikdə çıxırıq. Fikrimcə, bu istiqamətdə əlavə addımlar atılacaq. Uzun illər boyu uğurla həyata keçirilən hərbi texniki əməkdaşlıq mühüm sahədir. Biz hərbi texniki əməkdaşlığın potensialını artırmaqla, o cümlədən yüksək texnologiyalar sahəsində də əməkdaşlıq edirik. Beləliklə, gündəlik yetərincə genişdir. Əminəm ki, Azərbaycanda olduğunuz müddətdə siz qarşılıqlı fəaliyyətin potensialını daha da artırmaq üçün bu məsələlərlə fəal məşğul olacaqsınız. Əlbəttə, biz əvvəl olduğu kimi bundan sonra da beynəlxalq təşkilatlar çərçivəsində bir-birimizi dəstəkləyəcəyik. Əminəm ki, belə çox tərəfli və çox planlı birgə fəaliyyət bundan sonra da ölkələrimizin yaxınlaşmasına şərait yaradacaq. Sizə uğurlu iş və Azərbaycanda vaxtınızın xoş keçməsini arzu edirəm. Vam ya zhelayu uspeshnoy roboty i priyatnogo prebyvaniya v Azerbaydzhane. Spasibo, gospodin prezident. Pozvolte v pervuyu ochered' peredat' ot Aleksandra Georgievicha Lukashenko samye iskrennye slova privetstviya i pozhelaniy. Sağ olun, cənab prezident. İcazə verin, ilk növbədə sizə Aleksandr Qirqaryeviç Lukaşenkonun ən səmimi salamlarını və xoş arzularını çatdırım. Azərbaycan Respublikasının prezidenti onun dostu kimi həm ikitərəfli formatda, həm də beynəlxalq məkanlarda Belarus Respublikasına göstərdiyiniz dəstəyə görə sizə onun səmimi təşəkkürünü bildirim. Belarus Azərbaycan Respublikasının suverenliyini və ərazi bütövlüyünü həmişə bütün məsələlərdə və ardıcıl olaraq dəstəkləyib. Biz atəşkəs barədə bəyanat imzalanması və Azərbaycanın əzəli torpaqlarını öz tərkibinə qaytarması xəbərini böyük ruh yüksəkliyi ilə qarşıladıq. Hörmətli cənab prezident, siz tamamilə düzgün olaraq dediniz ki, dövlət rəhbərləri arasında dostluq və yüksək səviyyədə əlaqələr bu inkişafın, qarşılıqlı münasibətlərin möhkəmlənməsinin rəhnidir. Belarus da bunda maraqlıdır. Таким залогом развития, укрепления взаимосвязи Беларусь в этом тоже заинтересована. Ölkə başçısı Belarus prezidentinin salamlarına və xoş arzularına görə minnətdarlığını bildirib. Onun da salamlarını və xoş arzularını Aleksandr Lukaşenkoya çatdırmağı xahiş edib.